Yeni tədris ilində təhsil müəssisələrinin fəaliyyəti bərpa edilməlidir. Ancaq vəziyyət də nəzərə alınmalıdır. Onu da nəzərə almalıyıq ki, bir yanaşma bütün ölkə üzrə uyğun olmaya bilər. Bunu Təhsil Naziri Emin Əmrullayev Təhsil Nazirliyinin təşkilatçılığı ilə yeni tədris ilinin başlanmasına həsr olunmuş brifinqdə deyib. Nazir bildirib ki, yaş xüsusiyyətləri də nəzərə alınmalıdır. Stat. Uşaq bağçaları ən mürəkkəb təhsil pilləsidir. Orada tədris və qayğı var. Uşağa distant qaydada qayğı göstərmək olmur. Bu mənada uşaq bağçaları sentyabrın 15-dən başlayaraq mərhələlərlə fəaliyyətini davam etdirəcək. İlk növbədə epidemioloji vəziyyətin yaxşı olduğu ərazilərdə bu nəzərdə tutulub. Oktyabrın 1-nədək pisləşmə müşahidə olunmasa, uşaq bağçalarının açılması təklif olunur. Statın sonu.